Faşist Nijdenin vaxtilə Ermənistanın işğalına məruz qalan, hazırda isə Rusiya sülh məramlarının məsuliyyətini zonasında olan Xocavənd rayonunda ucalan heykəlinin sökülməsi vacibdir. Azərbaycanın Böyük Vətən müharibəsi veteranlarının Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrova müraciətində belə deyilir. Qeyd olunur ki, Azərbaycan ərazisində belə bir heykəlin mövcudluğu sadəcə dövlətimizin və xalqımızın deyil, tövlükdə ümumbəşəri, insani və əxlaqi dəyərlər baxımından yol verilməzdir və əsla qəbul edilə bilməz. Veteranlar qeyd edib ki, biz faşizmlə müharibənin bütün ağrı acısını görmüş, döyüşlərdə yoldaşlarını itirmiş insanlar nasist canilərin ətrafında qəhrəmanlar areolu yaradılmasını ürək ağrısı ilə müşahidə edirik. Biz Ermənistanın vaxtı ilə ümumi vətənimiz uğrunda həlak olmuş insanların xatirəsinə və bütün sülhsevər bəşəriyyətə açıq-aşkar hörmətsizlik olan hərəkətlərinə görə hiddətlənirik. Əminik ki, biz böyük vətən müharibəsi qurbanlarının nurlu xatirəsinə sadiq qalaraq Ermənistan tərəfindən təbliğ edilən faşizm ideologiyası timsalında ümumi şərə qarşı mübarizədə öz səylərimizi yenidən birləşdirməliyik.